Türkiyə Azərbaycanda hərbi təlimlərini davam etdirir. Hal-hazırda Naxçıvanda bu hərbi təlimlər gedir. Ümumiyyətlə, Türkiyənin Azərbaycanda hərbi bazasını yaratması ilə bağlı da bir sıra siyasi partiyalar bəyanat qəbul etdi. O bəyanat imzalarından da biri siz idiniz. Son günlərdə, son dövrlərdə Azərbaycanın Türkiyəyə bir qədər də yaxınlaşması bizə nə qədər dəstək ola bilər və yaxud nə qədər təhlükə ola bilər? Həm sizi, həm də tamaşaçılarınızı salamlayıram. İlk növbədə ondan başlayaq ki, Türkiyənin Azərbaycanda konkret Naxçıvanda təlim keçməsi çox müsbət aldı. Bilirsiniz ki, bu yaxınlarda Naxçıvanda təlimlər başladı. Deməli, bir hava qüvvələridir, bir də quru qoşunlar qüvvələrin birgə təlimləri olub Azərbaycan ordusu ilə. Bu çox böyük əhəmiyyəti var. Bir ay bundan əvvəl də bütövlükdə Azərbaycanda, Türkiyənin Azərbaycan qoşunlarının birgə təlimləri keçirilmişdi. Bunun bildiyiniz kimi həm bölgəyə bir mesajdır, Azərbaycan istəməyən qüvvələrə mesajdır. Eyni zamanda Azərbaycan Türkiyə cəmiyyətinə bir mesajdır ki, ən kritik məqamda belə biz qüvvələrimizi səfərbər edəcəyik və Azərbaycanın ərazilərini işğaldan azad edəcəyik. Yəni, hədəflər bəllidir, müttəfiqlər də bəllidir və bu istiqamətdə fəaliyyətimizi davam etdirməliyik. Görünən odur ki, Qars müqaviləsinin tələblərinə uyğun olaraq hər hansı bir təhlükə olarsa, Azərbaycanın Naxçıvan bölgəsinin təhlükəsizliyinə qarant Türkiyədir və Türkiyə də öz əməlləri ilə bunu sübut edir. Faktiki olaraq Türk qoşunları Naxçıvanda oturub, belə deyək. Eyni zamanda Azərbaycanın özündə də Türkiyə ilə Azərbaycan arasında hərbi əməkdaşlıq davam edir. Biz bunu ciddi hərbi ittifaq çərçivəsində olmasını istəyirik. Türkiyənin hərbi bazalarının burada yerləşməsini istəyirik və istəyirik ki, millətimizə də bir ümid verək, bir güvənç verək. Azərbaycan cəmiyyətdə Türkiyə ilə bağlı məsələlərdə həssas olmalıdır, diqqətli olmalıdır. Bu yaxınlarda sosial şəbəkələrdə bir məsələ ilə rastlaşdıq. Gündəmi tutmuşdur ki, bu da ondan ibarət idi ki, Sumqayıtda bizim şəhidlərin orada fotostendi düzəldilib. O fotostendin yanında Azərbaycan bayrağı ilə bərabər həm də Türkiyənin bayrağı dalanılıb. Və hiss olunur ki, kimlərsə bundan narahatdır. Və görünən də o idi ki, icra hakimiyyətinin, deyilən də bu idi ki, Sumqayıt icra hakimiyyətinin nümayəndələri o bayrağı endirmək istəyiblər və orada da bizim bir soydaşımız çox ciddi surətdə etiraz edədi. Faktiki olaraq Türk bayrağının enməsinə icazə vermədi. İndi buradan üzümü tuturam Sumqayıt icra başçısı Cənab Fərəcova. Cənab Fərəcova, sizin narahat edilən nədir? O Türk bayrağı niyə sizin gözünüzə girir? Və yaxud da ki, onu kim icra edir, ona kim rəhbər edir, nəyə görə Türk bayrağı sizin gözünüzə gelir? Sumqayıtda PKK bayrağı asılmalıdır. Siz kimsiniz? Bu hansı hədlə, hansı belə hüquqla Azərbaycan indiki kritik məqamında belə lazım olmayan, belə Azərbaycan milli maraqlarına zid deməli əməllərlə məşğulsunuz? Yəni, Azərbaycanda hər kəs yerini, həddini bilməlidir. İcra strukturunda işləyənlərdə, bu Rus başlarda, nə bilim Fars başlarda, nə bilim nəli başlarda bunlar hamısı yerini, həddini bilməlidir. Çünki belə kritik məqamda Azərbaycanın dəstəyə möhtəc olduğu, ehtiyacı olduğu bir dönəmdə hamı çox həssaslıqla bu problemləri yanaşmalıdır və Türkiyənin Azərbaycan qardaşlığına da xələl gətirir, heç bir hərəkət yol vermək olmaz. Türkiyənin Azərbaycanda hərbi təlimlər keçəcəyi ərəfətdə eyni zamanda da Ermənistan yenə cəbhədə vəziyyəti gərginləşdirməyə davam edir. Türkiyə ordusu, Azərbaycan ordusu ilə birgə bu gərginləşməni ümumiyyətlə bir dəfəlik aradan qaldırmalıdırmı? Yəni, söhbət gedir Dağlıq Qarabağın konkret olaraq işğaldan azad olunmasına. Biz hər şeyi açıq deyirik. Bu prosesin dalına duran Rusiyadır, Ermənistanı qızışdıran da Rusiyadır və Türkiyənin də qərarı mövqeyi var, Azərbaycan hakimiyyəti qərarı mövqeyi sərgiləməlidir. Bizim Xarici İşlər Naziri Lavrov ilə görüşür, orada duruşuna, danışına, hamısına fikir verməlidir. Lavrov bir əlini cibinə qoyub danışırsa, bu iki əlini cibinə qoyub danışmaq. Türkiyənin Xarici İşlər Naziri Çavuşoğlu örnək göstərir. Görürsünüz, Fransa dünyaya meydan oxuyur. Bu bir. İkinci, bu təlimlər olan müddətdə ermənilər sakitləşdi. Amma təlimlər olmamış. İstəyirsiniz Qazax istiqamətdən, Tov istiqamətdən, Gədəbəy istiqamətdən, hətta Naxçıvan istiqamətdən Ermənistan atəş açır. Bunu bizim rəsmi Müdafiə Naziri yayır. Müdafiə Naziri yayır, bizim rəsmi Müdafiə Nazirinin məlumatıdır. Bunu da bizim rəsmi dövlət informasiya orqanları yayır. Mən də dəfələrlə deyirəm ki, nə qədər biz müdafiə mövqeyində durmalıyıq. Biz hər gün atəş açmalıyıq, biz gərginləşdirməliyik, biz hücum eləməliyik, erməni qaçmalıdır. Dünyanın artıq elə bir dövr zaman gəlib ki, hətta erməni lobbisi belə, ermənilər içində olan ağıllı adamlar belə
düşünür ki, bu ölkənin gələcəyi yoxdur. Yəni Ermənistan'dan əhali qaçıb çıxıb gedir. Ermənistan arası boşalır. Və bütün layihələrdən Ermənistan kənardadır. Və bizim əlimizdə də bu şans düşüb. Çünki ermənilərin özünün də içində avladımları var. Bilir ki, 5 ildə keçsə, 3 ildə keçsə, 10 ildə keçsə, 50 ildə Azərbaycan bu əraziləri verməyəcək. Və gələcəkdə yeni dünya düzənində də bir Ermənistanın yeri filanı olmayacaq. Bu bədbəxt bir ölkədir. Ona görə bunların da içində bir xeyir qisim insanlar var ki, və ya müəyyən qurumlar var ki, açıq deyək ki, bunlar da məsələnin həll olmasını istəyirlər. Həll olmasını istəyirlər ki, Ermənistan da müəyyən layihələrə qoşulsun. Yəni bu Ermənistan belə deyək ki, bu əraziləri saxladı, Rusiyanın köməyi ilə 10 il, 5 il, 50 il nə olacaq bu? Nəticəsi olmayacaq. Dediyim odur ki, biz gərginləşdirmirik. Biz nə qədər qorxa mövqedə olmalı? Var müdafiə naziri. Siz əlinizdə tankınız var, topunuz var, hər bir şeyiniz var. Siz niyə atəş açmırsınız? Bir indi eşitmişik ki, ərazilərdə səngər qazılır. Bu səngər müdafiə xarakteri üçün qazılır. Bizim generalı vurdular, polkovniki vurdular. Bu kim verdi bu informasiyayı? Niyə tədbir görmüşsünüz? Tədbir görün. Ona görə Azərbaycan xalqı da bu qorxaq xalqdır. Bizim tariximiz də var, keçmişimiz də var, milli qürurumuz da var. Ermənilər də bilsin ki, biz qalib gələcəyik, biz ərazilərimizi işğaldan azad edəcəyik. Xalqımız da heç bir belə tərəddüddə qalmasın. Gec-tez bu məsələni həll edəcəyik. Ermənilər də bilsin. Artıq bir neçə gündür Tofiq Yaqublu ölüm acığına başlayıb öz həbsinə etiraz əlaməti göstərir. Azərbaycan hakimiyyəti nə etməlidir ki, Tofiq Yaqublu həm acılığını dayandırsın, həm də onun hüquqları bərpa olunsun? Tofiq Yaqublu ilə siyasətdən əvvəl tanıyıram. Onunla bir yerdə işləmişik, bir otaqda oturmuşuq. Sonra vətənpərvər olan. Və sonraki mərhələlərdə də öz fəaliyyəti ilə bunu sübut edib. Bir neçə dəfə həbsdə olub. Tofiq Yaqublunun ailəsində faciə baş verib. Bunu bütün ölkə bilir. İndiki halda da Tofiq Yaqublu şəhərinə həbs olunub. Və bir məsələ də toxunaq ki, Tofiq Yaqublunun təmsil olunduğu bir camiyə var. Bu camiyə də öz dəyərini qorumağı bacarmalıdır. Yəni, ən gərgin vaxtda əsas deməli, adamları xərcləməyə verməməlidirlər, açıq danışaq. Bilirsən ki, ölkədə bir gərginlik var. Bilirsən ki, heç nəyə baxmadan həbslər olur. Həbslər olursa, bu adam illərlə əziyyət çəkmiş adamdır. Bunu biraz qorumaq lazımdır. Təəssüflər olsun ki, bu da olmadı. Amma buna baxmayaraq, mən hesab edirəm, Tofiq Yaqublu həbsdən azad olmalı. Bunun olması üçün də bir illərin təcrübəsini götürək. Hesab edirəm, ölkə rəhbəri Tofiq Yaqublu həbsdən azad etmək üçün əməli tədbir görməlidir. Biz nə qədər ölkədən kənarda səs-küy salsaq, nə bilim, kimlər xaricilər vasitəsilə ölkə rəhbəri nəyəsə çatdırsaq, bu effekt verməyəcək. İllərlə belə olur. Birbaşa deyirəm, misal üçün partiya sədrindən Qudrət Həsənquliyev də prezidentə müraciət eləmişdi. Mən də Azərbaycan hakimiyyətinə müraciət edirəm ki, Tofiq Yaqublu həbsdən azad edin. Çünki bu əlavə gərginlik yaradır. Eyni zamanda Fuad Qəhrəmanlı, bax onun da ailəsi dağıldı, başına yüz bir müsibət gətirdi. Eləcə o olsun, eləcə də başqaları olsun ki, bunlarla bağlı bir yumşaldıcı addımlar atılmalıdır ki, cəmiyyətdə bir yumşalma olsun. Yəni, mehribançılıq biraz bir tərz çıxır, amma bir yumşalma olsun və biz də bu gərginliklə nə islahat apara bilmərik, nə ileri gedə bilmərik. Eləcə də deyək ki, qanun pozan adamlar var, bununla bağlı təbii ki, biz deyirik ki, qanun çərçivəsində hər kəsə qarşı addımlar atılsın. Amma bir də var ki, göz görə-görə müəyyən adamlar deyək ki, bunlar şərlənir. Biz bu şərləməyə irəli gedə bilmərik. Əvvəl hamı deyirdi ki, bu işlərin başında Ramiz Mehdiyev durur. İndi Ramiz Mehdiyev yoxdur. Deməli, biz düşüncəni də, idarə etməni də, yanaşmanı da, siyasi təşkilatların, hakimiyyətlər arasında münasibətləri də dəyişməliyik. Bəs indi kim durur, Ramiz Mehdiyev yoxdur? Və söhbət ondan gedir ki, indi kim durur, bu qaranlıqdır ki, indi kim durur. Ona görə, mənim təklifim ondan ibarətdir Azərbaycan hakimiyyətinə, bu addımları dəyişin. Yəni, bir yumşaltma istiqamətində addım atın. Bu Tofiq Yaqubuna indi deyək ki, bu gün aclıq elan eləyib, Ambusman bu gün gedib yoxlayıb, səhərsi gün bir xarici gəlib yoxlayacaq. Bu gün nə olacaq, ondan sonra nə olacaq, o Mehman Hüseynov məsələsi də belədir. Axırda bu həbsdən azad olunacaq, ölkədə də xeyli gərginlik yaranacaq. O, bu gərginin yaranmaması üçün məhkəmə qaydasında, deyək ki, ölkə rəhbəri, bu Azərbaycan onsuz belədir. Hər şey yuxarıdan aşağı, deyək ki, zəncirvari gedir. Ölkə rəhbəri bu məsələyə müdaxilə eləsin və Tofiq Yaqublu tezliklə həbsdən azad olsun. Eləcə də digər, deyək ki, o həbs olunanlar var ki, bunlarla bağlı da bir müsbət addım atılsın. Yəni, Azərbaycanda bu şəxsi məhbusun olmalıdır. Azərbaycan dövlət müstəqilliyinin əleyhinə, Azərbaycan suverenliyinin əleyhinə çıxış edənlərdən başqa kimlər varsa bunlara qarşı yumşaldıcı tədbirlər görmək lazımdır. Yəni, Azərbaycanın siyasi məhbus məkanını çevirmək olmaz. Bu, bizim ölkəmizin ziyanıdır. Onda belə qənaətə gəlmək olar ki, Tofiq Yaqublunun azadlığa buraxılması ölkə başçısının iradəsindən asılıdır. Mən hesab edirəm ki, ölkə başçısı düşünürəm ki, bu məsələyə müdaxilə edəcək və Tofiq Yaqublu tezliklə həbsdən azad olunacaq. Mən istədiyim budur.
Ölkə başçısı son çıxışlarının birində dövlət şirkətlərini desək tənqid etdi. Lakin mətbuatda bu tənqiddən sonra dövlət şirkətlərinin rəhbərlərinin Sokarın, istər Azalın, istər dəmir yollarının rəhbərlərinin mülkləri üzə çıxdı və qarşıda da büdcə təsdiqlənməsi gözlənilir. Bu haqda nə demək olar? Yəni bu insanlar əgər bu şirkətləri idarə edə bilmirlərsə, niyə hələ də vəzifədə saxlanılırlar? Bildiyiniz kimi 2021-ci ilin büdcəsi ilə bağlı artıq Maliyyə Nazirində təkliflər var, mövqelər ortadadır, gəlir nə qədər olacaq, xərç nə qədər olacaq. Və eyni zamanda da bəllidir ki, Azərbaycanın dövlət borcu təqribən 9 milyard dollardır. Bu da bizim gəlirlərin 60%-ini, 60%-ini bu qədər edir. Və hələ burada bu milli korporasiyalar var ki, bunların borcları ilə bağlı dəqiq məlumat yoxdur. Yəni bu, bunların içində Azərsu da daxildir, Azərenerji da daxildir, Sokar da daxildir, Dəmir Yol İdarəsi də daxildir, Dənizçilik İdarəsi də daxildir, Azal da daxildir və s. Yəni bu təşkilatlar illərlə bir növ elə bir dotasiyada oturdular, xeyir verməyə əvəzinə. Eyni zamanda bir məsələ var ki, bu Azərbaycanda bunlardan başqa müəyyən iri şirkətlər var ki, Bunlar barədə də dəqiq təfsilatına məlumat vermir. Bunlar vergi verir, vermir. Yəni, Azərbaycan çox qəribə ölkədir. Burada büdcəyə vergi verməmək üzrə mütəxəssislər hazırlanır. Və yaxud vergidən yayınmaq üzrə mütəxəssislər hazırlanır. Amma fakt ki, bu iri şirkətlər var ki, bunların rəhbərlərinin əlində milyonlarla, 100 milyonlarla vəsait var. Bu heç bir sir deyil, gizli deyil. Azərbaycan belə idarə etməsi belə davam edə bilməz. Yəni, ölkənin varidəti nə qədər şapıda artmaq olar? O vaxt o beynə haqqın 20 milyard belə getdi, bu birisi belə getdi, o birisi elə getdi. Buna görə bu adamlar barədə hesab edirin, bir tədbir görülməlidir, ölçü götürülməlidir və portumlar sıxılıb Azərbaycana olan o milyardlar geri qaytarılmalıdır. Bizim yeni büdcədə nəzərdə tutulub ki, COVID-19-la mübarizəyə 600 milyon manat vəsait ayrılsın. İndi səhərsi gün nə olacaq, nə olmayacaq? Bu 600 milyon manat kimləsi çox gəlir, amma əslində baxanda böyük rəqəm deyil. Bəlkə yenidən ikinci pandemiyanın yayılması oldu, insanlar işləmir, bu işlərə yardım lazımdır, o vəsait haradan çıxacaq? Yəni, təcrübə göstərdi ki, ən kritik məqamda belə, bir ölkədə milyardlar, 100 milyonlar oğuyan adamlar bir qəpik cüblərinin vəsaitini vermədi. Əgər vermədilərsə də, biz bir ölkədə nəyəsə nail olmaq istəyiriksə də, deyək ki, bu yenilik istiqamətdən hansısa bir adım atmaq istəyiriksə, deməli, portumları sıxıb o vəsaiti ölkəyə qoymaq lazımdır. 1831-ci ildə De Grey adlı İngiltərənin baş naziri olub. O deyib, mən islahata gedirəm, mən islahatlara gedib. Deyiblər ki, niyə birdən-birə islahata getdin? Deyir, çevriliş, inqilab olmasın deyə mən islahatlara getdim. Əgər ölkədə vəziyyət gərgindirsə də, çoxlu narazılıq varsa da, qarşıdurma varsa, bunun yeganə çıxış yolu həqiqi islahatdır. Yəni, bunu 1831-ci ildə edirlərsə, biz bunu 2021-ci ildə bunu eləməliyik. Bunun üçün də oğurluğun, rüşvət xorluğun, korrupsiyonerin, kimdir bunların hamısının əldən o vəsaitlər alınmalıdır. Biz ölkəni dinç məcraya gətirməliyik. Yəni, Azərbaycan hakimiyyəti də bunların bir ölçü götürməlidir. Olmaz, süni surətdə deyək ki, islahat aparıram, yer dəyişmir, deyirəm, islahat, fundamental islahatlar olur. Yoxsa birini çıxardam, o birisini gətirir. Ola bilsin adam yaxşı işləyir, ola bilsin pis işləyir. Amma bir də var ki, necə islahat edilir, qanunvericilik sahəsində necə islahat edilir, hacım adarla hansı islahat olar, adam neçə ildir oradadır. Bəs sözü gedən bu dövlət şirkətlərinin rəhbərləri istifaya göndərilməsi üçün gecikmirik məhkəl yəni bir dövlət olaraq? Biz çoxdan gecikmişik. İdarə müəssisədə işləyən adamlar müəyyən dövr işləyirlər, müəyyən dövr keçəndən sonra su da bir yerdə çox qalanda iyi verir. Adamlar çoxdan dəyişməlidir, yeniləşmə olmalıdır, yeni qan olmalıdır. İllərlə Rövnə Qabdullayev eyni sahədə işləyir, Sokarda, onun oğlunun məsələsi çıxdı ortaya ki, 2 milyonluq saat itib, o birisi, bu bir abusu bir şeydir, adam dərhal istifa verməlidir. İstifa verməsə bunu göndərmək lazım. Eləcə də başqa sahələr olsun, cürbəcür sahələr olsun, hansı sahəni istəyirsən, istəyirsən dəmir yolu olsun, istəyirsən avto yolu olsun, istəyirsən Azərsu olsun, haranı qurtlayırsan, yüz orada zibil çıxır, Azal olsun. Ona görə bu adamların rəhbəri əlbəttə dəyişməlidir. Birisi Fərid bəy, bax, məsələ belədir. Bax, misal üçün bizdə dövlət yol polisi var. Elementar bir şey, bu əvvələn dövlət yol polisi ümumiyyətlə Gürcüstanda olan kimi ləv olmalı. Yeni təmiz adamlardan, bu sistemə bulaşmamış adamlardan ibarət bir yol bu sahəni nəzarət edən bir polis sistemi yaratmaq lazım. Yaxşı, bunu eləmirsiniz. Siz dövlət yol polisində işləyənləri 4 dəfə ixtisara salın, onların maaşını 3 dəfə artırın. Dövlət büdcəsinə də xeyir olsun. Eləcə də polisin ayrı-ayrı sahəsində olsun. Bu nədir? Bu polis rejimidir. Nə qədər polis olar ki, ölkədə?
Ne kadar bir ölkədə general olar? Bir, 10 ildə general rütbəsinə çatmaq olar. Harada yazılıb? Dünyanın heç yerində yoxdur. Eyni ilə vitseler var. Məsələn, Sokarın səfizməmizdə 12 vitse prezidenti var. Ehtiyac yoxdur bunlara. 1913-cü ildə Zaqafqaziya Vergi İdarəsinə cəmi cümlətəni 17 nəfər işçi təyin edirlər. Biri götürür, o bölgəyə Gürcüstan, Ermənistan, Azərbaycan, bütün kəndləri götürətdi. Nəqliyyat yoxdur, o yoxdur, bu yoxdur. Cəmi cümlətən 17 nəfər. Hətta ötən əsrin əvvəlində, o primitiv dövrdə belə insanlar onu fikirləşib ki, paralelli olmasın, artıq adamlar olmasın. Hamı da başını salıb işləyib. İndi bu nə qədər bizsə, nə ehtiyac var ki? Nə iş görürlər ki bunlar? Hansı nə iş görürlər ki? Eləcə də başqa sahələrdə olsun. Ne deyək, paralel strukturlar yaradırlar, inkişaf elətdirdilər. Bunlar təkrarçılıqdan başqa bir şey deyil. Azərbaycan var, deyirlər ki, bu kritik məqamda deyirlər ki, bizdə artım var. İnkişaf var. Bizdə artım, deyim nə də var. Misal üçün, nə artır bizdə? Fahişəliyin sayı artır. Fahişəxanaların sayı artır. Rüşvətin, korrupsiyanın sayı artır. İnflasiyanın miqdarı artır. Oğurluğun miqdarı artır. Talanın miqdarı artır. Ondan sonra cinayətkarlığın miqdarı artır. Bir bu islahat deyil. Bunlar, bu göstəricilər göstərir ki, deməli, nəyəsə səhv edir. Nəyəsə düzəltmək üçün yeganə yol islahata getmək. Biz 50 dəfə deyirik ki, islahata getməliyik. Dəfələrlə biz sizinlə demişik ki, ilin əvvəlindən bəri ki, rayonlarda su yoxdur, düzdür. Mən hər ay rast gəlirəm ki, prezidentin fərmanı var, Əhməd Əhmədzadənin idarəsində pul ayırır ki, sub artezian quyuları qazsın, adamlar qazmır. Qazmır, indi bu adamı 70 yaşlı, 80 yaşlı adamı işin öhdəsindən gələ bilir, niyə saxlayırsınız orada, bunun nə olacaq? Siz pul verirsiniz, o da qazmır, siz pul verirsiniz, o da qazmır. Mizər Xaçma Azərinə, get Gödəli kəndinə, nə bilmə, Aleksandrovs kəndinə sənədən verirsiniz ki, orada sub artezian quyusu qazılsın. İndi bu Əhməd Əhmədzadə də qazmır, bu ölçü götürməyəcək, olmaz belə.